Gece ben orada şimdi gidiyordum mesela. Kızı hastayla ben başvurdu. Karla çekmek. İyi bir şey yok. Ben bir şey diyecektim. Rengini her türlü mahkem her meserret. Neyi? Rengini. Paris, Paris, Yavrino.
Bravo, bravo. He day, 1728, 1708, Paris, France. Doğum 1856, Fransa'nın paytaxtı Paris şəhərində. No, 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 doğulma. Aa, üzr istəyirəm. 1856, Fransa'nın paytaxtı Paris şəhərində vəfat etmişdir. Yəni 1656. Əvzə billəki, no, mino, şeytan olacaq. Məhrimi 200 il zamanlaşdırdılar. Bravo. Oy, matuşka, hər şeydi. Matuşka. Bəxtiqam. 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 Misiyo, onun şəkli bizdə yoxdur. Siz bilmirsiniz Bəxtiqam kim, onun şəkli sizdə yoxdur. Beethoven deyil bəlkə. Bəxtiqam böyük alim, nabata, dünya, Evropa, onu tanıyır. Bəxtiqam böyük alim. Bəxtiqam deyib ki, Bəxtiqam deyib, heç ben özüm de bilmirəm, ama Bəxtiqam ne deyib? Şimdi kızı söyledi. İçkəcəmə başka bir şey öldürə nə var? Şimdi kızı da, onlar belə dam. Demək istəyirdi ki, iki növcə var, başqa bir şəhər oldular rəvan. Gəncin biri xeyir, birisi şərdi. Onlar adları təkmişlər görərdi. Nizami Gəncəvi. Onu dünya tanıyır. Dünyanın bavcudur onu tanısın. Ama siz bilirsiniz. Buradan buna Bəxtiqam. Bəxtiqam dövük alim. Çiko. Bu qədər yaşamış böyük alimlər, Kadir Dinney, Künnefo, Bəxtiqam belə güman etmişdilər ki, bu otlar yalnız Amerikada, Afrikada və Evropada və dünyaya çubuk edilirəm ki, bu otlar Qarabağın yaylarlarında kəsəqətlə mövcuddur. Və mən özümü və bu nəbatatı bütün dünyada məşhur edəcəqəm. Bravo! Şahbaz bəy, buraya gəl. Şahbaz bəy, sən Şahbazsan. Yox. Bəs niyə gəldin? Deyirəm bəlkə. Şahbazın əvəzinə məni aparasam Parisə. Sənə get çatır, sənə olma, sən get çatır deyib burada. Düz deyir. Şahbaz bəy, bu eləyəm. Mən müsəlmanım. Buyurun, buyurun. Mənə bax, mənə bax. Mən Şahbaz, Şahbaz. Oğlum, mən müsəlmanım. Mən Şahbazın atasıyam. Mən müsəlmanım. Mən sən Şahbazın atası, o Şahbazın nişanlısı, Şahbazın anası, o Şahbazın Şahbaz. Bunlar burada imkan verməzlər, danışaq, gedək, baxçada söhbət edəyək, baxçada söhbət edəyək, baxçada söhbət edəyək, baxçada söhbət edəyək. Gözünün eşki devamdır.
Gözləyin indi bələmlər, bələmlər, şərəflər. Şərəf misən? Eşidirsən mi xalqın səsini? Xalq deyir ürəyi indi. Bələmlər, bələmlər. Allah olsun. Ay, atasın. Babam
ki, təlimi tamam qarabağda söyləyəcək. Sana görür, aşılası Zəhdablı Qurban bəyə kağız yazırdı ki, Şafakı cəngilə, fədəsini alsın, toya göndərsin. Hə? Cəngilə nə dedi? Cəngi? Qarasını da cəngi. Bir də sən cəngi. Bir də. İnsan kulaqları gününə nələr eşitməz? İnsan gözləri nələr görmür? Ana, Şahbaz bəy, o gündən sonra çıxıb gir. Heç bildirəm adam kimi üçün toy tədariki görür. Şahbaz gelir. Hara dedi bu Şahbaz görəsən? Çox
Hamısı? Hamısı? Ayo, hamısı yox. Bura gələn bəzi nümayəndələr. Nə naşikir olubmuşlar. Nə yaxşılıq bilməzmişlər. Mən hər kəsə Monsieur Jordana yağ gələr. Qaymaq gələr, bal gələr. Bir də axşama bozartma gələr. Dolma! Bəli, dolma! Xanım, axşam bu nə idi dolma, yarpaq dolması? Çox duzlu idi. Bilirsiniz, Monsieur, ona bizlərdə duzlu olması demək. Duz olması. Bu, yeni icad olunmuş yeməkdir. Duz olması. Yeni göz ölkəsində deməsin ki, Qarabağ elatının xanımları mərifətsiz olurlar. Yenə dəyəsən, arba dilmadi. Ben de yandım. Gel, halka yakışıklı böyle. Yakışıklı böyle halka bundan sonra. Yani böyle zor ver. Bana gitti. Bana gitti bile, bana gitti. Bana. Aki, gel dur o arvadın nereye durdu batır değil mi? Yine oğlum aşağı bana. Arap zenci kimi burada zelzele kopar. Değildim bari böyle tersi çalmalı. Bir görüm ne olur. Ne olacak? Gəl gör, sən o çöp-çöp yığan fransız qonağın deyirlər Şahbaz özünü Parişə aparış. Şahbaz Parişə gedir. Bəli, Parişə gedir. Kim dedi? Mən deyirəm, mən. Sənə kim deyir? Şahbaz özü şərəfliseyə deyib. Şahbaz özü şərəfliseyə deyib. Bəli. Şahbaz bilir ki, şərəflisənin ürəyi kövrəkdir. Yəqin onunla zarafat edir. Şərəflisə də indi bu sözlərdən dərd edir, düzdür? Bəli, uşağım dərd edir. Analı, babalı, iki qulluq alınız yoxdur. Hər boş şeydən ötürü yerdən olub, məni də narah qoyur. Dedim görə sən nə olmuşam? Sən elə hər zadı boş tutursan. Sən elə hər zadı boş tutursan. Əşi, sən kişisən. Əşi, sən də bir qan olmaz ki, hər ikisini çağırıb soruşasan, ay balam, bu nə işdir, bu nə sözdür? Yaxşı, Allah sevirsən, burada ağzına gələn danışma. Bax, elə bu dəqiqə, Şahbazı da, Müsir Jordan da çağırıb soruşaram, görürüm, bu necə sözdür? Bizə sənin özlərən daralmasın. Gel. Müsyö! Şahbaz! Oh, hatım qanağa, mən burada. Müsyö, eşittim. Şahbazı Parijə aparız. Bu necə söz? Hatım qanağa, şahmat oyunumuz yayılmışın. Qalıb indi şahmat oynayam. Qaydırıram şahmat oynayam. Hatım qanağa, gəlin şahmat oynayaq, yavaş yavaş, sakit danışaq. Bu məsələri mən özüm sizə deyəcəkdim. Çünki Şahbaz çox istidatlı, köpürlü bir oğlan, mənlə də bəzi sözlər öldürənib, insaf deyil bu, bir qəng dilini bilməsin. Ona görə istəyirəm, mən bunu özümdən oynayaq, sən oyna. Şahbaz! Şahbaz, sakin danışar, yavaş danışar, özümdən fark. Nə yaparsın? Atana bir çəkilmiş. Al, bu bir mülçək. Al, bu da, gel, gəlmə buralara, gəl. Şahbaz, doğrudan Parijə getmək istəyirəm. Bəli, əmin. Əgər sizin üçün xüsusiyyətiniz olsa, üzr oradan gedərəm. Sonra özüm qayıdıb gələrəm. Mədən ötürə, ay bala. Həm qanaqa sakit danış, sakit. Fransız dilini daha mükəmməl öyrənmək. Fransız dilini daha da mükəmməl öyrənmək. Sənin nəyinə lazımdır? Ay o, sənə lazım olan Fars, Rus, Ərəb, Türk dillərini ki, Allaha şükür, bu dillərin də hamısını tam mükəmməl öyrənirsən. Əmin, Fransız dil mənə çox sakit. Yadınıza da mənim kisə qədərdir kisə. Bax, o vaxt Allah verdi, mən onu tanı etmək. Fransız dilini bildiyi üçün hər mədəsdə məndən böyülür. Bu qəm oğlu. Amma Fransız dilini Fransız və Türk dillərindən özgə dildə bilməzdi. Ay, bala! Adəm qanada sakit danış, yavaş yavaş oynayaq bu şaxma. Ay, bala! Uzatma, tamam, o şimdi. Adama ağıl lazımdır, ağıl. Bir dil artıq bilməklə, adamı ağıl anılmaz. Adam gərək, hər dillə olsa, bir mürəfətdir, zamanı əhvalib, adət və xəlqasından xəbərdar olsun. Öz işini yola aparmağa bakar. Qadağat sakin. Əni! Müsir. Siz, əliyiksiz, şaxmaq nədir, sizin gələnlərdə oynamaqdır, çəkkirdi, çıxırdı. Bunu sakin danışarlar, sakin oynayarlar. Əmi, zamanı əhli krizdə bakmaqdır. Sizin sözünüzə görə bunların da adət əhvalasından xəbərdar olmaq lazım gəlir. Ha, nə eyni var? Qabo, Şahbaz. Nə eyni var? Əgər belə fikirsən, bunların da adət və xəbərdasından xəbərdar olma. Hayır, hayır. Həttəm qanağa, sən niyə qışqırırsan? Siz niyə qışqırırsınız? Müsyö, bəs siz niyə qışqırırsınız? Mən sizə
Sizə baxıb küşkünüzdən biz yəqin çıxmaq olmaz. Atam qanağa, atın sən, ötün, o yaşda olanda parikliyini, kopanı gəlmirsən, Bizdə hər adət və xasiyyət var, ha. Onun tam əksi Paris əhlindədir. Məsələn, biz əlimizə, başımıza həna qoyuruq, amma fransızlar qoymurlar. Onlar başlarda parik qoyurlar. Bravo! Bizdə bəziləri xörəyi əli ilə yiyir, düzdür. Amma fransızların hamısı qaşıqla yiyir. Biz 5 yaşı aşikarə veririk, aşikarə də alırıq. Amma fransızlar xəlbət verir, xəlbət alır. Atam qədər ağa, pardon, nə peşkəş, nə almaq, nə verməyik, atlamadın. Atam qədər ağa, bizdə rüşvət olmaz, ona görə adamını cəzalandırarlar, bizdə rüşvət. Yalancının arxasında nə edər, yekəsiz də. Sizin hanımlarınız... Öyrəm uşaq, mən edirəm, mən çağırır, mən deyirəm, həmin. Amma, ne bileyim, ben çağırıyorum. Yüksür, ben orada olanda gördüm ki, sizin hanımlar gödəli bas yer. Ama bizim hanımlar uzun bas yer. Ne danışırsın Satem Khan'a? Ben burada geldim, gördüm sizin hanımlar gödəli değil, bizim hanımlar belə uzun. Yüksür, bizim hanımlar uzun giyir ama sizin hanımlar gödək giyir. Satem Khan'a, bizim hanımlar uzun giyinir, sizin hanımlar gödək giyir. Yüksür, bizim hanımlar uzun, sizin hanımlar gödək giyir. Satem Khan'a, Şahbaz ben sana hakikat lazımdır. Bəli. Bizim xanımlar bəzən heç libas geyməzlər. Yaxşıdır ki. Şaban, bizdə çox armad almaq adətdir. Amma fransızlarda çox ər almaq adətdir. Həttəm qanağa, nə çox ər almaq, onu da anlamadım. Mən. Başa düşmədim. Gəlin, bura sizi başa salın. Baha, çox ər armad almaq ondan ibarətdir ki, bir kişiyi bir qadına eləməsin, hə? Şoxər almaq da ibarətdir ondan ki, bir qadın bir kişiyə ihtiva. Şahban, mən sənə icazə vermirəm. Xaricə getmək niyyətindən bir dəfəlik düş, olmaz. Neyini sahib olar? Demədiniz düş. Atam qanağa, mən belə danışa bilmirəm. Əgər izin versiniz, mən qaqabar haqqında, nəbatlar elmi haqqında İldiklerimi, öğrendiklerimi, burada okuyan